Fayda naminə prinsiplərini dəyişənlər etibarlarını itirməyə məhkumdular. İndi biləcəksiniz söhbət nədən gedir. Hər vaxtınız xeyir, studiyada Ayşən Hüseynovadır. Nankorluq Birləşmiş Ştatların Azərbaycana qarşı sanksiyaları kontekstində onunla bağlı istifadə olunacaq ən sərt söz deyil. Bunu Prezident İlham Əliyev Rusiya 1 telekanalına müsahibəsində deyib. Birləşmiş Ştatların sanksiyalar siyasətini tənqid edən dövlət başçısı bildirib ki, Azərbaycan ərazilərinin Ermənistanın işğalı altında olduğu bir vaxtda qondarma ittihamla ölkəmizə qarşı sanksiyalar tətbiq edilib. Biz qəti şəkildə istənilən sanksiyalara qarşıyıq və hesab edirəm ki, beynəlxalq ictimaiyyət öz mövqeyini vahid qaydada bilməlidir. Biz milli səviyyədə özümüzə qarşı, həm də təkcə bizə deyil, tətbiq olunan bütün sanksiyalara münasibətdə bu mövqeyi ifadə edirik. Bizə sanksiyalar 1992-ci ildə Azərbaycan ərazilərinin Ermənistanın işğal altında olduğu bir vaxtda ölkəmizin Ermənistanı blokadada saxlaması barədə qondarma ittiham tətbiq edilmişdi. Bu sanksiyalar 2001-ci ildə ABŞ-nin özlüklərini hava, quru və dəniz yoluyla Azərbaycan ərazisinin Əfqanistana tranzit daşımalı olduğu vaxt aradan qaldırılmışdı. Partiya mənsubiyyətindən asılı olmayaraq, Birləşmiş Ştatların prezidenti ABŞ Əfqanistandan qaçana qədər hər il bu sanksiyaları öz qərarı ilə ləğv edirdi. Bundan sonra bizə qarşı həmin sanksiyalar yenidən tətbiq olundu. Mən onları nankörlükdə ittiham edəndə hesab edirəm ki, bu, həmin kontekstdə istifadə olunacaq ən sərt söz deyil.